Litvanın hazırki dövlət başçısı Gitanas Nausėda prezident seçkilərinin ikinci turunda 74,43% səslə qalib gəlib. Bunu ölkənin baş seçki komissiyasının məlumatları sübut edir. Bütün ölkə üzrə 1895 seçki məntəqəsində səslərin hesablanması nəticəsində onun rəqibi Litvanın baş naziri Ingrida Šimonytė 24,6% səs toplayıb. Litvanın Milli Radiosu LRT portalının məlumatına görə ikinci turda seçici fəallığı 49,6% təşkil edib. Šimonytė artıq məğlubiyyəti ilə barışıb və Nausėdanı təbrik edib.